Salam əziz dostlar, hər vaxtınız xeyir, necəsiz? İnşallah hər şey qaydasındadır. Deməli, belə dostlar, bir neçə gün bundan öncə YouTube-la məşhur olan qardaşlarla bir araya toplandıq. Çox maraqlı bir video çıxdı. İnşallah bu günlər saat 9-da, axşam saat 9-da Orxan qardaşımızın kanalında yayımda olacaq. Videoya baxmaq istəyənlər bu videonun açıqlama bölməsindən Orxan qardaşın kanalına keçib və oradan izləyə bilər. Saat 9-da unutmayın. İnşallah videoda yayıma çıxdıqda videonun linkini də bu videonun açıqlama bölməsindən tapa biləcəksiniz. İlk öncə videoya baxın, rəyinizi bildirin. Əlavə suallarınız olarsa suallarınızı yazın həmin videoda. İnşallah gələn zəvvərki görüşdə suallarınızı cavablandıracaq və hər birimizin kanalına abunə olub bizə dəstək olmağı unutmayın dostlar. İndi isə keçdik videodan qısa fraqmentlərə baxmağa. Yığışmışıq YouTuberlərdir, hər ən öz kanalı var, fikir mübadiləsi aparıq. Hələ çox uzatmadan ki, indi mənim kanalımı izləyir, tanımır misal üçün Harun kimdir, hansı kanaldır. Zəhmət olsa mikrofonu yaxın götür özbə. YouTube-da Huro TV kanalı işlədirəm. Masketə aid vloglar da çəkirəm, belə moto vloglar, kuryerlik falan belə. Ayso, nə qədər patbişikum var? Başlayaq mənim suallarımdan. Suallarım intriqa yaradan suallar olacaq. Azərbaycanda və yaxud xaricdə fərq eləməz. İzlədiyiniz 5 kanalın adını yazarsınız YouTube-da. İzlədiyim çox kanal var, amma maraqla gözlədiyim videolar. Abi, ən çox bu misal üçün o insanın videosu gələndə lezzetli gəlir. Məsələn, işə aid, işə necə düzəlmək olar, CV necə yazmaq olar və hal-hazırda belə iş elanları. Amma indi məsələn belə bir proyektim var ki, fərqli peşə sahiblərindən videolar çəkirəm. Bir neçə videomuz var, səninlə çəkdiyimiz video. Taksi üzrə bloklarım olur. Belə yəni maarifləndirici bloklardır. Yəni tanıyanlar bilənlər bilir. Mən tanıyıram. Kanaldakı ki...